Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Cəmi 24 gün sonra bəy kostyumunu giyinib qolunda sevdiği xanımla həyat yolunu birləşdirəcəkdi. Amma fələk oyunu bu dəfə də fərqli oynadı. Vətənini hər şeydən üstün tutan 25 yaşlı baş leytinant Hüseyin evinə şəhid kimi qayıtdı. Bir tərəfdə toy xonçaları, digər tərəfdə göz yaşı içində şəhidin tabutunu gözləyən insanlar, hər kəs toyuna hazırlaşdığı bir vaxtda onun şəhid xəbəri gəldi. Bəy otağı bəzəkli qaldı. 25 yaşlı baş leytinant Hüseyinin bəy kostyumu giyinib oturacağı stola indi bəzəkli tabutu qoyulub. Şəhadətə ucalmazdan bir neçə saat öncə Hüseyin həm atası, həm də nişanlısı ilə toy haqqında danışıb. Bir neçə gün sonra gəlib xeyir işində qol qaldırıb oynayacaqmış. Kəlbəcərdə şəhid olan baş leytinant Hüseyinin nəşi doğulub boya başa çatdığı saray qəsəbəsinə gətirilib və qəsəbənin şəhidlər xiyabanında dəfin olunub. Allah rəhmət eləsin.